Günümüzdə biznesin uğuru təklif edilən xidmət və ya məhsulun satışı ilə düz mütənasibliyi təşkil edir. Satış biznesin inkişafına güclü təsir edən məqamlardan biridir desək, heç də yanılmarıq. İnkişaf etmiş biznes daha çox sadiq müştəri və daha çox gəlir deməkdir. Ona görə də bu sahənin incəliklərini peşəkarlardan öyrənmək olduqca vacibdir. Bizi diğer talim şirketlerinden farklandıran esas hususiyet, muhtelif sınaklardan geçirilerek uğurla tatbik edilen ve praktiki biliğe çevrilmiş tecrübemizi talebeler ile bölüşmeyimizdir. Təlimlerde iştirakçılara satış texnikaları barədə etraflı məlumat verir, bilik ve bacarıqlarımızı onlarla bölüşürük. Satış məktəbində korporativ satış, istehlakçılara yönelik satış ve diğer satış sahələrinə ait növbəti mövzularda təlimlər verilir. Danışıqların aparılması, satış bacarıqları, problemli müştərilər və problemlərin həlli, müştəri məmnuniyyəti, satış kanallarının idarə olunması, onlayn satış, əsas müştəri bazasının idarə olunması, pərakəndə satış və merchandising, satışda keyfiyyətin ölçülməsi, korporativ satış nümayəndələrinin idarə edilməsi və s. Təlimlər hər bir sahəyə uyğunlaşdırılır və 3 fazadan ibarət olur. Başlanğıc, orta və peşəkar səviyyələrdən. Təlimlərə qoşulan iştirakçıların satış sahəsində bilik və təcrübələrinə müvafiq tədris planı hazırlanır. Məqsədimiz isə yüksək nəticə əldə etməkdir ki, bu da göz qabağındadır. Satış sahəsində yeni addımlar atırsınızsa və ya bu sferada daha da təcrübəli olmaq niyyətiniz varsa, sizi Azercell Akademiyasının satış məktəbində gözləyirik. Təlimçi, məsləhətçi, coach və mentorlarımız qarşınıza hədəf kimi qoyduğunuz işgüzar tapşırıqların icrasına yönələn təlim və inkişaf həlləri ilə hər zaman köməyinizə çatacaq. Çünki bunun üçün dərin biliyimiz və zəngin təcrübəmiz var. Azercell Akademiyası. Öyrənirik, öyrədirik.